Ne ev onun gözünde yoktu. Ancak onun o mezarının tapılmağı hele ha, onun için ha, en büyük, ha. En büyük onun için hadisedir. En büyük hadisedir ki evladının mezarını görmek, onu ziyaret etmek, onun üstünde bir dua vermek hele onun için en büyük yani ki bir hadisedir. Biz de hamımız geldik sizinle bunu bu yaxşı haberi sizinle bölüşecek. Bu barədə sizi məlumatlandıraq. Hansı vaxt, hansı gün ona icazə verildisə dövlət tərəfindən, hansı vasitə bizim özümüz elə komissar da, mən də biz hamımız istəyirik ki, gedək o torpaqları ziyarət eləyək, gəzək. İnşallah nə gəlir əlimizdən çalışıbsa kömək eləyəcək ki, siz gedib oranı ziyarət. Ancaq biraz səbir olmaq lazımdır. Başqa bizə deyiləsiz nə sözünüz varsa buyurub deyə bilərsiniz.